Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gələn aydan itibaren pensiyaların indeksasiya ve artırılması gözlənilir. Bunu trendə Milli Məclisin deputatı Vüqar Bayramov deyib. O qeyd edib ki, artık son ayların statistikası göstərir ki, Azərbaycanda nominal orta aylık əmək haqqı 2023-cü ilin geridə qalan aylarında təxminən 11,2% artıb. Bu isə ondan xəbər verir ki, gələn aydan etibarən əmək pensiyaları orta hesabla 11% indeksasiya olunacaq. Bu əmək pensiyası alan bütün vətəndaşlarımızı əhatə edəcək və eyni zamanda əmək pensiyalarının bütün məbləğini əhatə edəcək. Çünki əmək pensiyaları artıq tam olaraq indeksasiya olunur. Eyni zamanda əvvəlki dövrlərdə təxminən 100 min pensiya alan vətəndaşlarımızın pensiyasında indeksasiya olunmurdu. Amma yeni qaydalara əsasən əmək pensiyası alan bütün vətəndaşlarımızın, o cümlədən hərbiçilərimizin pensiyası indeksasiya olunaraq artırılacaq. Ona görə də artıq 2024-cü ilin yanvar ayından artımlar reallaşacaq və bu artımlar imkan verəcək ki, əmək pensiyası alan vətəndaşlarımızın pensiyasında orta hesabla 11%-lik artım qeydə alınsın deyə deputat əlavə edib. Qeyd edək ki, 2022-ci ilin 5 noyabr tarixində Milli Məclis tərəfindən əmək pensiyaları haqqında qanuna 3-cü oxunuşda qəbul edilən dəyişikliklərə əsasən pensiyaların indeksləşdirilərək artırılmasında bütün növ pensiyalara münasibətdə vahid bərabər yanaşmaya keçidi təmin edilib. Belə ki, bütün növ əmək pensiyaları hər ilin əvvəlində indeksləşdirilərək artırılır.